Araz supermarketlər şəbəkəsində növbəti bir ilk Zooshop açıldı. Heyvansevərlərin xidmətinə verilən Zooshop Hüseyn Cavid prospektində yerləşən Araz Superstorun ikinci mərtəbəsində fəaliyyətə başladı. Burada ev heyvanları üçün vitaminlər, gigiyenik vasitələr, eyni zamanda oyuncaqlar da var. Hətta baxın, oyuncaqlar endirimə düşüb. Məsələn, bu oyuncaqların qiyməti 2 manat 50 qəpik, 2 manat 50 qəpik, 5 manat, 2 manat 50 qəpik, 6 manat. Müxtəlif qiymətlərə endirimli oyuncaqlar da mövcuddur. Həmçinin burada belə deyək, gigiyenik vasitələr də mövcuddur. Baxın, həm pişiklər üçün, həm itlər üçün, həm də digər ev heyvanları üçün, həmçinin aksesuarlar da mövcuddur. Belə aksesuarlar da mövcuddur burada və müxtəlif vasitələr burada var və mindən çox çeşid mövcuddur. İt, pişik, balıq, papuqay, dovşan, xırda gəmiricilər və digər ev heyvanları üçün nəzərdə tutulan geniş çeşidli məhsullar həm keyfiyyətli, həm də müxtəlifliyi ilə seçilir. Burada pişik yeməkləri, it yeməkləri, papuqay, dovşan, xamyak, balıq və digər xırda gəmiricilərin yemləri mövcuddur. Araz supermarketlər şəbəkəsinin Zooshop mağazasında Türkiyə, Rusiya, Ukrayna və Avropa ölkələrində istehsal olunan beynəlxalq standartlara cavab verən yüksək keyfiyyətli məhsullar mövcuddur. Zooshopun əsas məqsədi heyvanlara qayğı və sevgini təşviq etmək, eləcə də mağazalarımızı ziyarət edən ev heyvanı saxlayan müştərilərimizin ehtiyaclarına və tələblərinə uyğun etibarlı məhsullar təqdim etməkdir. Odur ki, ev heyvanı saxlayan bütün müştərilərimizi Hüseyn Cavid prospekti 17 ünvanında Araz Superstorda yerləşən Zooshop mağazamıza dəvət edirik. Mağazada həmçinin veterinar məsləhətləri də təqdim olunur. Bu xidmət müştərilərə ev heyvanlarının sağlamlığı və düzgün qidalanması ilə bağlı mütəxəssis dəstəyi almağa imkan yaradır.